Bizim ailemiz 4 bacı, 1 kardeş olmuşuq. Bir de atam anam. Ama bütün qohum əqrəbəm, əmilərim, dayım, xalalarım hamısı Xocalıda yaşayıb. 25-dən 26-sına keçən gecə 1992-ci ildə bizim ailemiz Ağdamdaydı. Anam, bacılarım, atam da onları aparmışdı vertolyotlə. Qayıda bilməmişdi, qalmışdı Ağdamda. Yol yoxudu. Mən yoldaşımla qalmışdım orada, yeni ailə həyatı qurmuşdum. Və müharibə başlayanda dörd bir tərəfdən, yəni qanunu sıravi ordu Əliyalın Xocalı əhalisinə hücum elədi. Və insanlar məcbur olub, qaçdılar Qarqar çayından Kəti dağına çıxdılar. Orada erməni pusqu qurmuşdu hər tərəfdən ki, oradan keçəcəklər. Çünki Xocalıları çıxış yolu yox idi. Orada Berdeyimlə qarşıladılar Xocalını. Hər tərəfdən pilemyotlar da Berdeyimlə atəş açaraq Xocalı cəmatını orada 500-dən çox adamı elə mənim gözümü qabağında orada qırdılar. Və mən onda yoldaşımı yola saldım cəmatla. Dedim, sən keç qabaqda cəmatla gez, biz də çıxıq bir tərəfdən qabağı kəsək də görək. Haradan atırlarsa bir tərəfi kəsək, heç olmasa cəmat keçsin. Biz çıxdıq yuxarı, bunlar aşağı ilə qaçdılar. Mən oradan gəldim, çıxdım Ağdamın Şelli kəndinə. Orada baxdım ki, yoldaşım yoxdur bunların içində. Soruşdum, dedilər ki, qaldı orada. Orada bir də qayıtdım. Amma məni görən deyirdi, hara gedirsən. Cəmat belə qaçır. Mən havalanmış kimi qaçdım ora, getdim. Elə harada qoymuşdu, orada tapdım. Gəldik. Qaraqayadan bir 800 metr, 1 kilometr məsafədə orada yerdə uzanmışdı xəndəkdə, orada yoldaşıma güllə dəydi. Böyründən güllə dəydi, o şəhid oldu. Mən çalışdım ki, bu meydini gətirəm, gətirə bilmədim. Mən də qaldım orada. Orada keçənlər oldu mənim sənət yoldaşım Qarmon ifaçısı Akif vardı, o keçdi. Sobezin müdürü rəhmət Şamil müəllim. Nə qədər onlar mənə oturdular. Şamil müəllim hətta öz xalası oğlunu vurmuşdular, tapdı kişini. Uzanlı yerdə qalmışdı. Mənə dedi ki, de, xalam oğludur, apara bilmirəm, nə qayrım. Güc çatmır aparmağa, insan özü-özünü apara bilmirdi. Gəl gedək dedim, yox. Mən getmədim, nəsə qaldım orada, ermənilər bizi hər tərəfdən mühasirəyə alıb əsir götürdülər. Hər gün döyürdülər, 7-8 dəfə çıxardırdılar, polis şöbəsinin kepizəsində döyürdü. Sonra mənim kitaran ifası olduğumu bilib, dırnağımı çıxartdılar, dırnağımı, əllərimin içini yandırdılar, barmaqlarımı qırdılar, dişlərimi kəlpətin salıb qırdılar. Çoxlarını orada elə uşaqlar vardı, elə qapının ağzında güllələdilər, öldürdülər. Mən orada ölümcül vəziyyətə saldılar, mən qaldım orada, oradan 6 gündən sonra gəldilər, mən oradan çıxartdılar. Bir dərə vardı, oradan tulladılar, o dəriyə getdim, yomalana yomalana düşdüm, orada qaldım. Bir gündən sonra gəldilər oradan, binoxilinə baxıb görürlər, tərpənirəm, gəlib götürüb apardılar. Təzdən saldılar köpəzəyə, təzdən işgəncələr. Eşitdim. Birinci tıqqıltıda gözümü açmaq istədim, aça bilmədim. Çünki mən o ayıq yatan adamam, aça bilmədim. Amma ikinci tıqqıltıda oldu, mənim biləklərimi tutdular, bir də dizlərimi belə tutdular. Amma dəmir qapı açılmadı. Sıxdılar, sıxdılar, sonra getdi. Tıq, tıq, iki tıqqıltı getdi. Mən onda sərbəst oldum. Bədən titrətməsi kəsdi, ondan sonra yuxuya keçdim, hətta əlimi hərəkət elətdirdim, ayağımı. Oyandım, gördüm, qarşımda bir nurani insan durub. Saqqalını tumarıya-tumarıya mənə baxır. Mən elə bilməm, gözümə görsənir nəsə. Amma başladı məndən danışmağa, səsi qulağıma gəlir. Dedi, yat səni iki günə göndərəcəm, ananın yanına, anan gözləyir səni. Gözümün içinə baxdı, baxdı.
tık tık adımlar eşitdim, mən yuxuya keçdim, bu getdi. Bədənim sərbəstləşdi. Səhərsi günü gəldilər, mən hər gün erməniyə deyirdim, mən öldürün bir dəfəli, qutarım da buradan, adama nə qədər işkəncə verərlər. Və gəldilər, məni belə dirədilər divara, biri alnımdan atmaq istəyir, biri ürəyimdən. Avtomatı qaldırdılar, biri də 1-2-3 deyəcək, eyni vaxt atacaqlar. Dedim ki, bircə dəqiqə dayanın, bir söz deyim. İkisi də durdu, dedi, nədir? Dedim, bu gün ayın neçəsidir? Ayın tarixini bilmirəm. Dedim, ayın neçəsidir? Dedilər, 21-i. Martın 21-i. Dedim, bəs ayın martın 22-si məmad günümdür. Axşam saat 6-da. Sahada da deyirəm. Dedilər, nədir? Ad gününə qədər yaşamaqsan? Dedim, hə. Dedilər, onda səni ad günündə işkəncə ilə öldürəcəyik. Dırnaqlarına biz soxacaq, dilini kəsəcəyik, ətinlə kəsib özünə yedirdəcəyik, belə-belə. Dedim, razıyam. Ayın 22-sində gördüm içəri bir neçə nəfər adam girdi. Əlində mənim bir şəklim vardı, şəklimi göstərdi, dedi, bu sənsən. Başım bulanıb, dedim, hə. İş nə demədilər, çıxdılar, getdilər. Sonra oradan mənə bir dənə hərbi forma geyindirdilər, ayağıma bir ayaqqabı geyindirdilər, gətirdilər, çıxartdılar çölə, çıxardan kimi yıxıldım üz üstə. Gəldilər, tutdular, qolumdan qaldırdılar. Oradan mənə gətirdilər əsgərənlə Ağdamın arasında. Rəhmətli Allah verdi, başın dəstəsi ilə orada qarşıladı məni. Məni görəndə cümdü ermənilərin üstünə alçaqlar, niyə bizim adamları bu günə qoyursunuz? Orada məni oturdu, gətdi, gəldilər, götdülər, apardılar. Mənə bir şey deyirəm, erməni 100 ilə hazırlaşıb Qarabağı demək olar ki, 100 ilə bizdən almışdı. Amma bizim ordumuz 44 günə aldı onlardan və nə cürə aldı bunu bütün dünya bilir. Bizim Ali Baş Komandanımızın apardığı düzgün siyasət sərkərdəliyi nəticəsində və ordumuzun qəhrəmanlığı nəticəsində bizim torpaqlar geri alındı. Siz yaramız elə bir qaysaqladı. Düzdür, bu yara bizlə həmişə ölüncə məndən gedəsi də o yara. Amma istəməsə su səpildi bizə biraz.